Allah bizə şah damarımızdan yaxındır, elədir, özü deyir. Bir şah damarınızdan sizə yaxınam. Onunla paralel olaraq Allahın düşməni də onun yan, o qədər də olması, o da bizə yaxın olan varlıqlardan biridir. Allahdan möhlət istəyib, Adəm yaranan gündən möhlət istəyib. Kim mənə möhlət ver, mən bunları azdırım. O möhləti niyə görə istədi? Niyə görə? Ona görə ki, Allahı tanıyırdı. Allahın sünnətlərindən agah idi. Nədən bildi ki, Allah ona müsbət cavab verəcək, o möhləti verəcək? Çünki bilirdi, onun xilqətdə yeri boşdur. Onu bilirdi. Şeytanı elə belə saymıyor. Çox şey bilir. Çox şeydən xəbərdardır. O bilir ki, Allah azad varlıq yaradır. Onu başa düşür. O başa düşür ki, mənim bu Allahın dəstgahında bir yerim var, o boşdur. Mən o yeri tuta bilərəm. Bir-iki günün namaz qılanı deyildi. Şeytan Allahın dərgahında bir məqam sahibi olan varlıq idi. Məqam sahibi, bilgi sahibi, məlumat sahibi olan bir varlıq idi. Dərgahında yaxın yerdə idi Allahın dərgahında. O başa düşür ki, yaradılış məqsədi nədir? Azad varlıqdırsa buna nüfuz eləmək imkanı var. Hidayət yollarını bildiyi üçün zəlalət yollarını bilir.